Salam, hər vaxtınız xeyir olsun. Yenidən qarşınızdayıq. Bugünkü video dərsim onluq kəsir. Konkret olaraq sonlu onluq kəsir və dövrü onluq kəsir haqqında danışacağam. Qısaca onluq kəsir nədir deyim? Məxrəci 10, 100, 1000, yəni onun qüvvət şəklində göstərilə bilən istənilən adi kəsir onluq kəsir. Bu onluq kəsirlər bölünür iki yerə. Sonlu onluq kəsir və sonsuz onluq kəsir. Bunları burada göstərim. Sonlu onluq kəsir, sonlu o kəsimi yazıram, onluq kəsir və sonsuz onluq kəsir. Sonsuz onluq kəsir. Bu sonsuz onluq kəsir özü də iki yerə bölünür. Dövrü onluq kəsir, dövrü onluq kəsir və dövrü etməyən onluq kəsir. Başqa adı ilə dövrsüz onluq kəsir. Dövrsüz onluq kəsir. Dövrü onluq kəsir də özü də bölünür iki yerə. Saf dövrü onluq kəsir, digər isə qarışıq dövrü onluq kəsir. Bu dövrsüz onluq kəsirə başqa adı ilə gələcəkdə biz irrasional ədədlər deyəcəyik. Baxın, bu dövrü onluq kəsirlə dövrsüzün ortaq nöqtəsi sonsuz olmalıdır. Yəni, dövrü o deməkdir ki, məsələn, mən 1-i 3-ə böləndə 0 tam dövrədən ədəd 3, 3, 3, belə sonsuza qədər gedəcək, fəqət dövrüdür. Dövrədən ədəd burada, rəqəm burada 3-dür. Və yaxud da ki, 0, 36, 36, 36 və yaxud da sonsuza qədər gedəcək, dövrədən ədəd 36-dır. Bu dövrsüz də sonsuzdur, fəqət dövrü yoxdur, məsələn, kök 6, 2, təqribən 1, tam 141, sonra 42, sonra 3, 1, falan filan sonsuz, fəqət dövrsüzdür. Yəni, ipin üstünə odun yığmaq olmur. Bir də görsən, 2-dən sonra 5 gəlir, sonra 7 gəlir, sonra 0 gəlir. Bir ardıcılıq yoxdur, bununla onun fərqi. Hər ikisi sonsuzdur, ha. Biri dövrüdür, bir yolu yöndəmi var, ədəbi üslubu var, 36-36 və yaxud 5-5-5 dövrədir, burada dövr etmir. Bu da sonsuzdur, bu da sonsuzdur. Fərqi birində dövrədir, gördüyünüz kimi, digərisi dövr etmir. Və yaxud da pi, təqribən 3,14 sonsuz dövr etməyən onluq kəsirdir. Yeri gəlmişkən, hər mart ayının 14-ü, 14-ü, 3-cü ay, pi günü kimi də qeyd olunur. Maraqlı olar deyə dedim. Sonra E var burada, E ilə sabitir ki, tam 157 sonsuz dövrsüz bir onluq kəsirdir. Bunları məncə bildik. Dövrü kəsirlərdən birazdan sizə danışacağım. Keçək indi sonlu onluq kəsir haqqında danışam. İkinci səhifəsi hamının 2. Burada yazdım sonlu onluq kəsir. Sonlu onluq kəsir. Demək bu sonlu onluq kəsir adı üzərində, leksik mənada deyək ki, bir kəsirin sonu var. Məsələn, mənə suallar veriləcək ki, aşağıdakı kəsirlərdən hansını sonlu onluq kəsir şəklində göstərmək olar. Məsələn, deyək ki, 20-dən 13 və s. və ilahı sonsuza qədər artıra bilərik. Demək, həlbəttə ki, sən götürüb bunu bir-bir bölüb, surətini məxrəcə bölüb tapa bilərsən. Bu son var, yoxsa dövrə gedir. Amma belə bir qaydası var ki, əziyyət çəkmədən ən qiymətli vaxtı, vaxtı daha udmağın üçün sonlu onluq kəsirin belə bir xasiyyəsi var. Əgər istənilən kəsir ixtisardan sonra, bax, bu mütləq açar söz budur, ixtisardan sonra məxrəcdə, bax, kəsir məxrəcində 2 və onun qüvvəti olarsa, yalnız 2 və onun qüvvəti olarsa və yaxud da yalnız 5 və onun qüvvəti olarsa və yaxud da ikisinin hasilindən əmələ gələn ədədlər olarsa, o zaman bu kəsirlər sonlu olmaq kəsirdir. Bax, təkrar deyirəm. Bu kəsirin sonlu olması üçün mütləq baxsan ixtisar olunub yoxsa yox. İxtisar olunubsa, məxrəcdə yalnız 2-nin qüvvətləri olmalıdır. Yəni, məsələn, 4 ola bilər, 2-nin qüvvətləri 8, 16, 32, 64, sonsuza qədər artıra bilər. Düzdürmü? Yalnız 2-nin qüvvətləri. 5-in qüvvətləri 5 ola bilər, sonra 25, 125, 625, bax, yalnız görürsünüz 5-in qüvvətləri. Və 2 vur 5 şəkildə də bu 20 ola bilər, 50 ola bilər. Həqiqətən də 20 nə deməkdir? 4 vur 5, yəni 2 vur 2 vur 5, 25, 50 isə 5 vur 5 vur 2. Gördüyünüz kimi, yalnız 2 və 5-dən başqa ədəd yoxdur.
Hə, olarsa nə olar? Heç nə olarsa dövrə gedəcək. Bizə sonlu olmaq kəsir lazımsa, mütləq baxırsan, məsələn, deyəcək, aşağıdakı kəsirlərdən, həmin aşağıdakı kəsirlərdən biri də 12 dilçi olacaq. Sonlu olmaq kəsir şəklində göstərmək olar. Uşaq baxır 12-yə, deyir ki, 2 var, 2 var, 3 var. Yox, 3 varsa göstərmək olmaz və yanlış edir. Mütləq baxırsan, kəsir ixtisar olunub, yoxsa yox. İxtisar olandan sonra məxrəcə baxırsan. Məxrəciyə 2-nin qüvvəti olmalıdır, ya 5-in qüvvəti olmalıdır, ya 2 və 5-in bir yerlə qüvvəti şəklində olarsa, artıq bu formada kəsirlərə mən necə kəsirlər deyəcəm? Sonlu olmaq kəsir. Məsələn, 16-da bax, göstəyirəm, bax, 16-da 5, 20-də 13, 50-də 7, 100-də 13, bu zaten bilinir, onluq kəsir şəklində göstəriyorsunuz. 16-da nədir? Yalnız 2-nin qüvvətidir. 20, 2 və 5-dir. 50, 2 və 5-dir. 100, 2 və 5-dir. Və yaxud da 32-də 19, qorxunc görünən ədədlər belə sonlu onluq kəsirdir. Niyə? Çünki 32 2-nin qatıdır. Bölsəm, gecdəyiz, cavabı tapacam. Dövdə getməyəcək. Bu aydan oldu mu? Sonlu onluq kəsir nədir? Sonlu onluq kəsirə aid qarşına belə misallar çıxa bilər, o formada neyiniyək deyəsən, deyirsənsə, bax, yazmışam sən üçün, burada vaxt edilməyək. Bax, sonlu olmaq kəsirə aid suallar bu formada olur. Məsələn, məxrəci 120 olan düzgün kəsirlərin neçəsini sonlu onluq kəsir şəklində göstərmək olar. Bax, neyiniyirsən, dostum, qələmi də hətta dəyişim sən üçün, gözə xoş gəlsin. Bax, kəsir bir x, məxrəci də 120 olsun. Bir kəsir, bir kələ kəsirin sonlu olması üçün sadə vuruqlarına ayırırsan, baxırsan 2-dən və 5-dən başqa ədəd varmı? 120-ni sadə vuruqlarına ayırsan, bax 120-ni sadə vuruqlarına ayırsan, 2, 60, 2, 30, 2, 15, 5, 15-i 5-ə böləcəm, 3, 3, 1. Çox təəssüf ki, bura qədər qəşəng gəldi. Bax, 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 2, 2, 2, 2, 5, 5, belə qəşəng gəldi. İşimi korlayan burada nədir? 3. Bax, hətta bunu yazıram sən üçün burada. Deməli, 3 dənə 2-ni yazıram, 2-ni üstü 3, vurulsun 5 və vurulsun bu çöldə qalan 3. Deməli, bir kəsin sonlu olması üçün, dedik, 2 və 5 olmalıdır. Amma burada çox təsir ki, 3 var. Və bu da dünyanın sonu deyil. Sən bu 3-i ixtisar edə bilərsən. Yəni, x-in yerinə mən 3x yazandan sonra, deyir ya, ixtisar olunandan sonra məxrəcə 2 və 5 olarsa, bax, ixtisar edəndən sonra bu üçlər gedir, nə qalır burada? X, 2 üstü 3, 8, 8-i 5-ə vuracam, 40. Və düzgün kəsir deyirsə, düzgün kəsirdə sürəti məxrəcindən kiçik olan deməkdir. 40-dan kiçik 39 ədəd, nəsə ki, məxrəci 120 olan düzgün kəsirlərdən 39-unu sonlu onluq kəsir şəklində göstərməliyəm, göstərə bilərəm. Yəni, mütləq sadə vuruqlarını ayırırsan, sənin işinə əngəl törədən ədədi ixtisara aparırsan, sonra da düzgün deyirsə də bu da ayrıca bir şeydir ki, bilməlisən ki, sürət məxrəcdən böyük olmamalıdır. İndi burada 120-sinin bir fərqlisinə baxa, əlim daha alışmış olsun, bax. Deyək, 120 deməyək də bu olsun, məsələn, 550 olsun. 550. Yenə də eyni məntiqlə yanaşsan, bir x çəksən, 550-ni yazırsan. Sonra deyirsən, mən bir bunu bir sadə vuruqlarına ayırım. 550-ni mən belə ayırım, daha belə ayırım. 5 vur, 11 vur, 5 vur, 55-də 10. Yəni, 5 vur, 2. Yəni, dolayısıyla özünüz başqa cür dairə bilərsiniz. Görəcəksən ki, 5-in kvadratı vurulsun 2, vurulsun 11. Və burada da bir x. Və mən deyirin, sən də baxırsan, görürsən, gidirsən ki, bunun sonlu olmaq kəsir olması üçün mənə mani olan var, işimə əngəl törədən var. Hansı ədəddir o? 11. Və bu da dünyanın sonu deyil. Bura 11 yazıram, bu 11-ləri ixtisar aparıram. Cavabım nə qalır? 25 vur 2. Necə? 25-i 2-yə vuranda 50. Məxrəcdə 50, surətdə x qalır. Və düzgün kəsir deyil. Düzgün kəsirdə x-in 50-dən kiçik olması şərtdir. 50-dən kiçik 49 dənə məxrəci 500 olan kəsirlərdən 49-unu sonlu olmaq kəsir şəklində göstərə bilərik. Birini də sizə evə verin, özünüzü artıq
bunu həll etmiş olarsınız. 550 yox da olsun məsələn 3200. Məsələn 3200. Mərtəbəci 3200. Yəni deyirəm sadə vurğularını ayırırsan. İşinə əngəl törədənləri ixtisara aparırsan, sonra vurursan, düzgün kəsri unutmursan. Bəzən uşaq görə 50 cavab 50-dir. Cavab 49-dur. Niyəsi də düzgün kəsri mərtəbəci sürətindən böyük olan kəsir. Sonra keçək o bir səhifəyə sonu o kəsir şəklində nədən bilməlisən? Deməli, yox, mən bunu yanlış ya, səhv elədik, deyəsən, o, 3, bunu dedik, 4, aha. Bax, bunu nə yazmaq istəmişəm? Biz bilirik ki, istənilən adi kəsri mən onluq kəsir şəklində göstərə bilirəm. Ən birinci hal, hansı haldır? Ya surətini məxrəcə bölürəm, birinci hal, surət, bölürsən məxrəc, böl, məxrəcə. Hamının bildiyi, sürəti məxrəcə bölüb tapırsan, 3-5-ə bölüb tapırsan, 3-50-yə bölüb tapırsan, 1-40-ə bölüb tapırsan. Yəni, adi kəsirləri, bax, bunlar adi kəsirləri, onluq kəsirə çevirməm üçün. İkinci hal nədir, onu demək istəyirəm. İkinci hal, sonlu onluq kəsir şəklinə gətirməklə olur. Yəni, ona 100-ə, 1000-ə gətirməklə, məxrəci, bax, yazıram, məxrəci. Yəni onun qüvvəti şəklinə gətirmək, onun üstü en şəklinə gətirməklə. Şəklinə gətirməklə. Verməklə. Necə? Bax, məsələn, 3-5-ə bölmək çətinlik çəksən. Bunu məxrəci 10 eləmək üçün nə eləməliyəm? Nəyə vursam 10 eləyir məxrəc? 2-yə. Düzdür, kəsir sürət və məxrəcinin əsas xassəsinə uyğun. Məxrəcə vurduğu sürətdə vurmalıyam. Bu olacaq 10-da 6, bunu rahatlığından sıfırdan 10-da 6 olduğunu görə bilərsən. Məsələn, 3-50-yə bölməyə çətinlik çəkirsən, bunu məxrəci onun qüvvəti 100 eləməyim üçün, nəyə vursam 100 olacaq? Mən deyirəm, 2-yə vuraq. 2-yə vursa olacaq 100, bu da olacaq 6. Dolayısıyla artıq 0-dan 6-nı yazdı. Məsələn, 40-da 1-i nəyə vursaq, onun 100-ün qüvvəti şəklində gətirə bilərik. Məsələn, 5-ə gətirsək, 20, 1 də 5-ə. Yəni, 25-ə vursam bunu, olacaq 4-ü 1000, artıq buradan rahatlıqla 0-dan 0, 25 olduğunu görə bilərsən. Və yaxud da 25-də 7, nəyə vursaq, 25-i mən 10-a 100-ə gətirmək üçün 4-ə vurmalıyam, düzdür mü? 4-ə vursam bu olacaq 100, bu da olacaq 28. Dolayısıyla bu da eləyəcək 0-dan 28. Bu ikinci hal, bax, bunun qədəmi də dəyişirəm. Yalnız və yalnız sonlu onluq kəsir şəkil məhvəzində 2-5 olanda aiddir. Bax, bu ikinci hal yalnız sonlu onluq kəsirlərə aiddir. Sonlu onluq kəsirlərə aiddir. Kəsirlərə aiddir. Aiddir. Əks halda almayacaq. Yəni, onun qüvvəti şəklinə gətirmənin üçün mütləq və mütləq kəsir onluq kəsir şəkli, daha doğrusu sonlu onluq kəsir şəklində olmalıdır. Yəni, məhrəzində ya 5 olmalıdır, 5-in qatları olmalıdır, ya 2-nin qatları olmalıdır ki, sən bunu 100-ə tamamlaya bilərsən. Əks halda alınmayacaq. Belə, keçək buradan dövrə onluq kəsirlərə.